President Ilham Aliev Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin komplektləşdirilən yeni nəsil metro qatarları ilə tanış olub. Rəqəmsal inkişaf və nəqliyyat naziri Rəşad Nəbiyev və Bakı metropoliteni qapalı səhmdar cəmiyyətinin sədri Zaur Hüseynov dövlət başçısına qatarlar barədə məlumat veriblər. Bildirilib ki, Globalnaya Transportnoye Resheniye MMJ ilə Bakı metropoliteni qapalı səhmdar cəmiyyəti arasında bağlanmış müqaviləyə əsasən 2024-2026-cı illər ərzində 65 yeni vaqonun istehsal edilərək Bakı metropoliteninə gətirilməsi nəzərdə tutulub. Həmin müqaviləyə uyğun olaraq 2024-cü ildə 35, 2025-ci ildə 20, 2026-cı ildə isə 10 vaqon istehsal ediləcək. Diqqətə çatdırılıb ki, qatarlar innovasiyalar baxımından 4-cü nəsile məxsuddur. Vaqonlar Bakı metropolitenin qapalı Hemdar cəmiyyətinin texniki şərtlərinə uyğun istehsal olunub və yığılaraq kompleksləşdirilməsi Bakı metropolitenində təşkil edilib. Vaqonların yığılması prosesi digər metropolitenlər üçün nəzərdə tutulmuş standart layihə əsasında deyil, Avropanın ən yüksək texnoloji tələblərə cavab verən aparıcı istehsalçılarının avadanlıq və sistemləri ilə aparılıb. Bu xüsusda Avropa istehsalçıları ilə 9 müqavilə imzalanaraq avadanlıq birbaşa Bakıya gətirilməsi təmin edilib. Nəticədə vaqonların yüksək keyfiyyət standartları təmin edilməklə yığılmasının Bakıda tamamlanaraq xəttə buraxılması nəzərdə tutulub. Yeni nəsil qatarların hər birinin baş vaqonları 315, orta vaqonları 329 sərnişin üçün hesablanıb. Baş vaqonlarda 38, orta vaqonlarda 44 oturacaq var. Prezident İlham Əliyev Bakıda komplektləşdirilən qatarların vaqonlarına baxıb, qeyd edilib ki, yeni qatarlar nəzərə alınmaqla Bakı metropoliteninin vaqon parkında innovasiyalar baxımından sonuncu nəslə mənsub vaqonların ümumi sayı 150-yə çatdırılıb.